Demək biz Nütək kəndindəyik. Mən özüm də bu kənddə doğulmuşam, bu kənddə yaşayıram. Bu kənd Nütək demək adı ilə tanınır hal-hazırda. Əslində bu Nütək, Nüktə, təzə təh kəndi deməkdir. Təh də ərəb demək lüğəti ilə izləyəndə dib künc, həqiqətən bu kənddə dağların dibində, küncündə bu zonada axırıncı kənd, yəni aşağı tərəfdə axırıcı kənd kimi yerləşir. Qaldı bu kəndi Nük, yəni təzə Nütək, təzə Təh kəndi və yaxud köhnə, əslində köhnədə bunun adın Kütəh, yəni köhnə kənd, belə bir var, köhnə yəni dib kəndi, belə deyək də, küncdə yerləşən kənd, belə bir mənası var. Bu da ondan irəli gəlir ki, bu kəndin, yəni taleyi belə getirib ki, bir köhnə kənd kimi fəaliyyət göstərib və ondan sonra müəyyən proseslər baş verib. Bunu qəbirsanlıqlardan da izləmək olur. Yəni, qəbirsanlıqlar bir hissəsi çox qədimə təsadüf edir. Lakin sonrakı, təxminən 1700 illərdən sonra növbəti qəbirsanlıqlar fəaliyyət göstərir. Bu da həmin bu kəndin çox qədimdən də bu kənd olduğunu demək təyin edir. O hadisən danışında işıqla hava gedər. Demək, mən özüm bayaq dedim, bu kənddə doğulmuşam, bu kənddə böyümüşəm və hal-hazırda da mən ata evində yaşayıram. Ata evlərim də 1963-cü ildə, 62-63-cü illərdə tikilən evlərdir. Yəni, çox da qədim evlər deyil. Bir dəfə təxminən 1908-ci il, yox, 1908-ci illərdə Siyəzən rayonunda zəlzələ qeydə alındı və o zəlzənin təsirindən bizim zonaya da müəyyən fəsadlar baş verdi və mənim evimdə də müəyyən çatlar əmələ gəlmişdi. Bir neçə gün keçəndən sonra mən həmin evdə, kənddə heç bir demək evdə işıq olmaması, yəni elektrik enerjisi yox idi. Lakin bizim evdə peşdə tok qeydiyyatı alındı, elektrik qeydiyyatı aldım. Bu mən ətrafı yoxladım, bütün evlərə baxdım, heç yerdə tok yox idi. Yeganə mənim evimdə indikator ani olaraq tok göstərirdi və sönürdü. İkinci dəfə həmin yerdən tok da göstərmirdi. Mən bu haqda müxtəlif təşkilatlara müraciət etsəm də hər kəs müəyyən fərziyyələr irəli sürdü. O cümlədən Aynes teleşirkətdən Aytəkin xanım gəldi, çox sağ olsun, gəldi, yoxladı, yəni olanları hamısını çəkdi, göstərdi, dəfələrlə verilişdə iç xəbərdə bunlar canlandı, lakin heç bir nəticəsi olmadı. Hal-hazırda bu fəsadlar nisbətən azalıb, çox da güclü deyil, artıq yox dərəcəsindədir və mən həmin evdə yenə də yaşayıram.